Bayaq biz reklamlara ayrılanda bir fikir bildirdiniz Borel ilə bağlı. Həqiqətən də 150 min məsələ, yəni telefon, yəni bu günə kimi heç bir erməninin dilindən bu rəqəm hətta ən ağılsız erməninin dilindən çıxmamışdı və burada bəllidir ki 15 mindən artıq hərbçi var idi, onların ailə üzvləri var orada. Livandan, Suriyadan, Ermənistandan köçülmüş. Yəni əslində bu rəqəm 120-dən də daha aşağıdır. Yəni bu nə hesaban? Borel təcrübəsiz bir siyasətçi desəydi bunu onun təcrübəsizliyinə yazmaq mümkün idi. Amma son dərəcə peşəkar bir diplomat. İndiki həssas bir ərəfədə 150 min rəqəmini niyə ortaya atdı? İndi dünənki forumda cənab prezidentin bu məsələ ilə bağlı dediyi cümləyə fikir verin. Dedi ki, cənab Borel'in dediyi yuxuda görür bu rəqəmləri və dediyi sözlər təəccüb doğurur. Və sabah başqa bir rəqəm dedi. Cənab prezident demədi ki, Borel'in məqsədi nədir? Sadəcə dedi ki, təəccüb doğurur. Bax, bu təəccüb sözünün arxasında dayanan xeyli maraqlı məsələlər var. Məsələn, təəccüb doğurursa deməli şübhəlidir. Şübhəlidirsə bəlkə evakali məsələsidir. Sübutumuz yoxdur. Amma belə siz dediyiniz kimi təcrübəli bir Avropalı siyasətçini 100 min rəqəmini 150 minə çatdırması məhz həmin şübhələri doğurur. Bəlkə erməni lobbisinin təsiri altındadır. Bəlkə erməni lobbisi qarşısında bir öhdəliyi var adamın. O zaman biz belə şübhəli adamlarla niyə işimizi görməliyik? O zaman biz işimizi görməliyik ya ciddi bir mövqe gözləməliyik. Ya ciddi vasitəçilərlə, ya da ki birbaşa Ermənistanla, Azərbaycan-Ermənistan birbaşa dialoğu vasitəsilə. Və o baxımdan da Azərbaycan dövlətinin yürütdüyü siyasət həm pragmatikdir, həm beynəlxalq hüquq normalarına uyğundur və ona görə də heç bir güc mərkəzi Azərbaycanın bu addımlarına qarşı hər hansı bir irad ortaya qoya bilmir. O'Brien hansısa bir irad bildirmişdi və dərhal Dövlət Departamenti bu səhvi düzəltdi. Bütün bunlar onu göstərir ki, doğrudan da biz öz irəli sürdüyümüz iddialarda haqlıyıq. Biz indən sonra 100 il ərzində də Ermənistana qarşı qaldıra biləcəyimiz sonsuz sayda iddialarımız var. Azərbaycanın işğal altında olmuş ərazilərində törədilən soyqırım hadisələri. Bu hadisələrin müddəti yoxdur. Yəni, bunlar insanlığa qarşı cinayətdir, soyqırım cinayətidir. Biz istənilən vaxt bunu qaldıra bilərik. Amma qaldırmırıq indi. Niyə? Çünki sülh istəyirik bölgəyə gəlsin. Eləcə də Ermənistanın özündə yaşamış yüz minlərlə insanların ölkədən deportasiya olunması ilə bağlı biz istənilən qədər qaldıra biləcəyimiz iddialar var. Və düzgün siyasətçilər, pragmatik siyasətçilər, elə o real politiki sürdürən siyasətçilər başa düşürlər ki, Azərbaycanın bu qədər argumentləri var, amma yenə güzəşli davranır və sülhə doğru addımlamaq istəyir. Və Ermənistan ərköyünlü edir. Niyə? Çünki elə başa düşür ki, indiyə qədər Rusiyanın vasitalı olub və Avropa güya Ermənistan qismində bir vasitalı axtarır və indi ora yararlanmaq istəyir. Amma Amerika Birləşmiş Ştatları məncə burada bir az tarazlayıcı rol oynayırlar. O baxımdan əvvələ qayıdıram, Amerika üçün, mənim zənnimcə, Ermənistan taktiki operativ planda dəstəklənməlidir. Çünki gələcəkdə strateji planda Amerikanın Ermənistandan ala biləcək bir şey yoxdur. Amma Azərbaycandan gözləntiləri daha çox böyükdür. Təkcə Amerikanın da, Avropanın da, Azərbaycandan gözləntiləri daha çoxdur. Yəni, belə deyək ki, Ermənistanla bağlı missiya, Ermənistan özü missiyasını Rusiya ilə bağlı məsələləri həll edəndən sonra bitəcək qərb üçün. Bəli, qərbdən bitəcək və ümumiyyətlə, Ermənistan-Azərbaycan arasında münasibətlər normallaşandan sonra Ermənistan heç bir güc mərkəzinin diqqətini cəlb etməyəcək. Yəni, o diqqəti cəlb etməli heç bir resursu yoxdur. Nə siyasi resursu, nə iqtisadi resursu, mənəvi resursu deyim, təəssüf keçliyi ola bilər, amma bu kifayət deyil.